heç bir liderə zəng eləməmiş. Tamaslarım olub mənə zəng ediblər. Amma bu da adam qalmayıb ki, zəng eləməsin, yalvarmasın, emissar göndərməsin, ağlamasın, onların ayağına yıxılmasın. Bax, budur bunun sonu. Əgər bizimlə normal dildə danışsaydı, bizim müqəddəs şəhərimizi Mundarlar mas, mundarla almasaydı. Əlbəttə ki, biz danışıqlara ümidlərlə yaşayıb çalışardık ki, bu məsələ danışıqlar yolu ilə həll olunsun. Amma hər addım təhribat. Hər addım təhkir. Və hesab edir ki, biz bununla barışacağıq. İndi biz göstərdik kim kimdir. İti qovan kimi qovururlar onları. İti qovan kimi Azərbaycan əskəri onları qovur. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Onların süngərləri də Azərbaycan əskəri dayandırır. Onların postları bizim elimizdədir. Onların tanklarını biz sürürük. Onların <coughs> digər silahlı texnika bizim elimizdədir. Yük maşınları bizim elimizdədir. və biz xilaskarlaq xilaskar missiyamızı icra edirik və edəcəyik. Ermənistan rəhbərliyi yaxşı düşünsün. Hələ ki gec deyik. Bizə 7 şərt irəli sürür. Sən kimsən ki, bizə şərt qoyasan? İndi baxım